Ermənistanın Azərbaycanın torpaqlarını, o cümlədən Şuşanı işğal etməsi nəticəsində tarixi mədəni abidələrimiz dağıdılıb, ev muzeyləri qarət edilib. Onların arasında Xurşid Banu Natəvanın, Üzeyir Hacıbəylinin, Bülbülün büstləri də var. Güllələnmiş bu büstlər erməni vandalizminin şahidləridir. Müvəqqəti olaraq paytaxta saxlanılan büstlər dövlət başçısının Şuşaya səfəri zamanı yenidən öz əvvəlki ünvanlarına qaytarılıb. Büstlərin arasında dahi Bülbülün abidəsi də var. Hazırda bizimlə Skype bağlantısında Bülbülün övladı, Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğludur. Salam Polad müəllim. Salam, axşamınız xeyir. Polad müəllim, əvvəla sizi təbrik edirik. Bu münasibətlə sizin təəssüratlarınızı öyrənmək maraqlı olardı. Buyurun. Bilirsiniz, o qədər həyəcanlıyam ki, söz tapa bilmirəm. Bugün hörmətli prezidentimiz Mehriban xanım, Leyla xanım bizə böyük bir bayram bəxş etdilər. Böyük bir qələbənin nəticəsidir ki, bugün bizim dahilərimizin, Üzeyir bəyin, Natəvanın, Bülbülün güllələnmiş abidələri öz doğma torpağına, öz yerlərinə, doğma Şuşamıza qayıdıblar. Bu bilirsiniz sözlə deyiləsi deyil. Mən o qədər həyəcanlıyam. Bugün bunları hamısını televiziyada görəndə gözlərimə inanmırdım. Mən Allah'a dua edirəm ki, bilirsiniz, xalqda belə bir söz var, deyir, ölmədim bugünü gördüm. Onun ki, mənim də yaşım çoxdur. Elə ola bilərdi ki, bugünü görməyəydim. Amma Allah mənə bəxş edib bugünü və mən hörmətli, sevimli prezidentimizə, Ali Başkomandanımıza dərin təşəkkürünü bildirəm. O gözəl sözləri ki, orada dedi, o gözəl ifadələr işlətdi. Onun o cıdır düzündə gəzməyi, onu Bülbülün evinin, yəni bizim ocağımızın, atamın ocağına gəlməsi, yəqin ki, hər insan bunu başa düşər də, bunu o qədər emosiyalar boğur məni ki, mən danışa bilmirəm. Mən bir daha bu fürsətdən istifadə edərək, bu böyük qələbə ilə bütün xalqımızı təbrik etmək istəyirəm. Şəhidlərimizə Allah rəhmət eləsin, yaralılar daha tez sağalsın. Yenə işə qayıtsın, öz doğma torpaqlarına, evlərinə, ailələrinə qayıtsınlar. Biz onlara həməşə, bizim nəsildə, gənc nəsildə biz həməşə onlara borcda olacaq. Və bunu çox yaxşı anlayırıq, başa düşürük və əlimizdən gələni nə qədər imkan varsa eləyəcəyik. Bugün hörmətli prezidentimizin o abidələrin qaytarmaq tarixçəsinə cənab prezident danışdı ondan. Doğrudan da çox həyəcanlı günlər idi. Mən təsadüfən bildim ki, belə bir şey var. Mənə demişdilər ki, hansısa Şuşadan çıxarılmış abidələr var. Mən bir böyük çətinliklə Gürcüstan ərazisindən ora adam göndərdim. O abidələrin şəkillərini çəkdilər və o şəkilləri əldə edəndən sonra mən bizim böyük öndərimizə Heydər Əliyevin yanına getdim və bu şəkilləri göstərəndə dərhal Heydər Əliyev dedi ki, nə lazımdır eləyəcəyik, onları mütləq qaytarmaq lazımdır. Və təbii ki, bu əməliyyat çox məhmi keçirdi. Onun üçün ki, o tərəf bilsəydi ki, bu Azərbaycana gedəcək, bunlar bunu verməyəcəkdilər, satmayacaqdilər. Amma hər şey elə quruldu, elə düzəldi ki, biz onları Gürcüstan ərazisində çıxartdıq və oradan da hörmətli prezidentimizin tapşırığı ilə o vaxt Ramil Usubov Daxili İşlər Naziri idi, ona tapşırılmışdı. Qayının rəhbəri Ramiz Zeynalov idi, ona da dərin təşəkkürümü bildirmək istəyirəm. Və demək olar ki, Ramil müəllimin rəhbərliyi altında tam məxvi bu abidələr Gürcüstan ərazisindən Bakıya gətirilmişdi. Və səhərə yaxın bu maşın gəldi Bakıya və biz bunu İncəsənət Muzeyin həyətində yerləşdirdik. Və bir gün sonra böyük öndərimiz gəldi, onlara baxdı, çox duyğulandı və o vaxt elə dedi ki, gün gələcək biz bu abidələri Şuşaya qaytaracaq. Və görün ömür gün necə gətirdi ki, onun oğlu İlham müəllim atasının bu arzusunu yerinə yetirdi. Bu abidələri özü ilə Şuşaya gətirdi. Valla belə inanmaq olmur. Elə bil ki, yuxudasan. Elə bil ki, gözəl yuxu görürsən. Ona görə mən bir daha istəyirəm, dərin təşəkkürümü bildirim. Cənab prezident bugün mənim adımı çəkdi. Təbii, mənim oğul borcumdur.
bir Azərbaycanlı olarak borcumdur, bir Şuşalı olarak borcumdur. Lakin artık Cənab Prezidentin gösterişi var. Ona göre ki biz onun her sözünü bir gösteriş gibi kabul edirik. Ve tabii ki en kısa zamanda evde bərpa olmayacak. Bu abidelerin atrafı da her şeyi de bilirim ki Şuşaya yok diyen olmayacak. Herkes Şuşa için elinden geleni eləyəcək. Ve ben inanırım çok kısa bir zamanda Şuşa başlayacak çiçeklenmeye. Cənab Prezident bir şekil gösterir ve o şekilde de ben Ulu Önder'in yanında dayanmışam. Bu 82. ildi. Məncə, biz 82. ildə iki dəfə olmuşuq. Birinci dəfə, bugün Cənab Prezident dedi, yanvarda idi Vagifin mənbərinin, Vagifin abidəsinin və mənbərinin açılışı. Orada çox görkəmli ziyalarımız, yazıçılarımız, şairimiz Süleyman Rüstəm, Mirzə İbrahimov, Nəbi Xəzri, hamı oradaydı. Biz də gənclər idi, Fərhad Bədəlbeyli oradaydı, İlham müəllim oradaydı. Biz gənclər biraz böyle qıraqda dayanmışdıq. Onun için ki, aksakallar orada çıxış edirdi. Sonra ikinci dəfə oldu. Məncə Natavanın abidəsinin açılışında. Onun için ki, yay vaxtıdır. Görürsün, orada hamımız böyle kostümde dayanmışıq. Və elə o vaxtı Cənab Prezident göstəriş verdi. O vaxtı Mərkəzi Komitənin katibi Həsən Həsənov idi. Mədəniyyət Naziri Zakir Bağırov idi. Şuşanın birinci katibi Cənab Ağayev, familiyası Ağayev idi. O elə də İlham müəllimin yanında şəkildə idi, yəni bu idi. Bizi yığdı və dedi ki, qayıtdı mənə, dedi ki, sən bilirsən ki, burada atanın evi var. Dedim, təbii bilirəm, meydan verim. Yerli bilirsən, bəli, bilirəm. Orada olmuşam, dedim, orada olmuşam, amma orada hansı bir ailə yaşayır. Dərhal göstəriş verdi ki, o ailəyə bundan yaxşı ev verin, hörmətlə, razılığına və size tapşırıram Həsən Həsənova, Zakir Bagirova ve mene ki çok kısa zamanda orada Bülbül'ün ev muzeyi yaradılsın. Böyle bir gösteriş verdi. O vaxtında bu APKOM'un birinci katibi Kevorkov'da yanında dayanmıştı. Bu gösterişi verdi. Ve biz qayıdan kimi məni Zakir müəllim çağırdı. Sonra Həsən Həsənov mərkəzi komiteye çağırdı. Mən de İfaçı idim, artist idim o vaxtı. Mərkəzi komiteye gedib gəlmək hər adama qismət olmurdu. Bütün göstərişlər verildi və çox kısa zamanda Mədəniyyət Nazirliyinin köməyi ilə o Bakıdakı filial kimi muzey Şuşada açıldı. Və o vaxtı mən Şuşaya tez-tez gedib gəlirdim. Və o vaxtı Şuşada mənə bu Xarı Bülbül gülünü göstərdilər. Və çox maraqlıdır, bilirsiniz də, bu xarı bülbül ancaq o torpaqda, ancaq o dağlarda bitir. Və mən bir neçə dəfə çalışmışam ki, onu Bakıya gətirim. O vaxtı maşınla 4-5 saat gedirdik. 4-5 saat da qaldı. Onu o torpaqdan, qopardan kimi yarım saatə 40 dəqiqə solur bu gül. Və o vaxtı mən elə heç yuxuma da gəlməzdi ki, mən ha vaxtsa Mədəniyyət Naziri olacağım. Amma Mədəniyyət Naziri olan kimi mən fikirləşdim ki, bu gülün adıyla biz bir folklor festivali keçirdik. Ve orada ve o vaxtı mən size deyim ki 89-cu il idi de çox adam Bakıda bilmirdi. Mənə deyirdiler yağın yanlışdı, yağın sarı bülbül. Deyirəm, yox, hep sarı bülbüldür, xarı bülbüldür. Ve o vaxtı bilirsiniz Sovet vaxtı gelip gelmeye çok çetin idi. 89-cu ilde biz hemen Cıdır düzünde 7 dənə səhnə qurmuşduq ve bu 7 səhnədə gənc uşaqlarımız 10-12 yaşında, 13-14 yaşında Qarabağ şikəstəsi oxuyurdular. Bunu yine festival açıldı. Haradasa bir 70-80 nəfər adam vardı. O vaxt birinci festival Sovet İttifaqından. Deməli, Pribaltikadan, Latviyadan məncə bir bacı qardaş gəlmişdilər. Çox folklor bu, Pribaltı folkloru çıxış edirdilər. Qırğızistanla, Qazaxıstanla, Başqırıstanla, Moskvanın özündən. Təbii ki, Azərbaycan kollektivi, Azərbaycandan kollektivlar var idi. Və artıq sonra qərara gəldi ki, bunu beynəlxalq festivali kimi keçirdik. Və 90-91-də biz bunu artıq beynəlxalq səviyyədə keçirdik. Ən uğurlu, ən böyük festival 91-də keçdi. 92-də də biz hazırlaşırdıq. Çox böyük hazırlıq işləri gördük. 500-ə qədər deməli, qonağımız olmalı idi. 25 ölkədən.
Lakin 92. ilde 8'inden 9'una Mayın 8'inden 9'una geçen gece Şuşa işgal olundu. Festival de ayın 15'i başlamalıydı. Bu festivali biz iktisara saldık ve ben onda da and içtim ki bir de bu festival ancak Şuşa kaydından sonra geçirilebilir. Ve indi de Cenab-ı Prezident bütün arzularımızı ele bilgi Çin edir. Gösteriş verdi. Artık bu ilden Cenab-ı Prezident dediği kimi Vagif Payeze günleri, Karı Bülbül vesaire Şuşa'da, Qarabağ'da güzel tedbirler geçirileceği. Ve ben de öz tecrübemden, öz əlaqələrimdən istifadə ederek her bir kömək etmeye, her cür kömək etmeye hazırım. Benim borcumdur. Bir daha Cenab-ı Prezident sağ olsun, Mehriban Hanım sağ olsun, Leyla Hanım sağ olsun, onlara can sağlığı, onlara en böyle ürəkdən gələn arzulamaq istəyirəm və təşəkkürümü bildirmək istəyirəm. Çox sağ olun, minnətdaram. Polad müəllim, Şuşaya nə zaman getməyi planlaşdırırsınız? En yakın zamanda bilirsiniz ki, səfir vəzifəsi elədi ki, mən icazə almadan buradan tərpənə bilmərəm. Və onu da bilirsiniz ki, bu yaxınlarda ayın 11-də, yanvarın 11-də çox vacib bir görüş oldu. Təbii ki, bu hazırlıq işləri və s. bu yerindən tərpənməyə imkan vermirdi. Bir tərəfdən deməli COVID, epidemiya, o biri tərəfdən çoxlu işlər var, tədbirlər var, nümayəndə heyətləri gəlir, gedir. Ona görə mən icazə almadan buradan gedə bilmərəm. İndi ki, Cənab Prezident artıq televiziya vasitəsilə bu göstərişi verir, artıq mən onsuz da indi öz nazirliyimdən icazə almalıyam və ən yaxın günlərdə Bakıya gəlib Şuşaya gedəcəm. İnşallah. Təşəkkür edirəm Polad müəllim. Çox sağ olun müsahibəyə görə. Çox sağ olun. Minnətdaram ki, zəng elədiniz. Çox sağ olun. Bizimlə Skype bağlantısında Azərbaycanın Rusiyadakı fövqəladə və səlahiyyətli səfiri Polad Bülbüloğlu idi. O güllələnmiş büstlərin, o cümlədən Bülbülün abidəsinin Şuşaya qaytarılması ilə bağlı təəssüratlarını bölüşürdü. Görüşənədək.